Kur'an-ı Kerim sergisinde aileler için satirik şiir gecesi keçirildi ve Kur'an ayında İranlı ailelerin dodağında təbəssüm oturdu. Daha çox Qurana və Quran kitablarına xatir gəldik. Qızım Quran elmləri oxuduğuna görə gəlib buradan Quran və təfsirlə bağlı lazımi kitabları alır. Biz də onunla birlikdə gəlib buradakı mənəvi fəzadan faydalanırıq. Bismillahirrahmanirrahim. Qul ya ayyul kafirun la a'budu ma ta'budun ve la antum a'budun ma a'bud ve la ana a'budu ma abattum ve la antum a'budun ma a'bud lekum dinikum ve liyedin.